hansıdır? Kapitanların iştirakı ilə püşk atılır. Rəqib komandada kapitan Jakob Steinodur. Və bizim kapitan isə Kamil Məmmədov. Heyət üzvlərimizin adını qeyd etmək istərdim. Vəli Qafarov, Musa Musazadə, Orxan Əlixanov, Cəfər Cəfərov, Müseyib Vəliyev, Eşkin Tağıyev, Mirmehdi Rızayev, Emin Əliyev, Elvin Bayramov, Kamil Məmmədov, İlkin Qəribli, Elvin Əlizadə, Ceyhun Şirinli, Eyyub Əfəndiyev, Emil Məmmədov, Vasif İsmailov, Namik Şah Məmmədov, Gökhan Kartal. Qapı qarşısına gələn top qarışıqlığı var və təəssüf ki, rəqib hesabı açır. 9-cu dəqiqə, çexlər. İndi hücumumuz təhlükəli ola bilər. Qapıya zərbə endirilir. Son anda təmas var. Varmı təmas? Var. Geriyə zərbə olacaqmı? Var zərbə, amma qeyri dəqiq. Dərhal cərimə zərbəsini yerinə yetirdi çexlər. Ötürmə, cərimə meydançamız önünə. Qapıya zərbə var. Amma təəssüf ki, bu zərbə qolla nəticələnir. İstiqaməti dəyişdi və qapçımız lazımı reaksiyanı verə bilmədi. Zərbəni indirən David Baran idi rəqibin. Kupyonlar Ligası yarışı ilk tur çərçivəsində Azərbaycan fit verildi. Ötürmə, qapıya zərbə və top qapıdan keçmir. Top bizdə, hələ keçirik, qapıya zərbə və qol! Hesab arasındakı fərq azalır, hörmətli tamaşaçılar. Elvin Bayramov, 8 nömrəli oyunçumuz. Dəqiq zərbə ilə fərqi azaldır, ümidlənirik. 40 dəqiqə tamam oldu. Və təəssüf ki, hakimin final ofisiyasına hörmət tamaşaçılar, birbaşa komandası.